Füzuli rayonunun əsası 1827-ci ildə qoyulmuş və ilkin adı Qarabulaq olmuşdu. Füzuli 1930-cu ildə 8 avqustda inzibati rayon statusu almış və Qaryagin adlandırılmışdır. 1959-cu ilin aprelində böyük şairimiz Məhəmməd Füzulinin anadan olmasının 400 illiyi şərəfinə Qaryagin rayonunun adı dəyişdirilərək Füzuli rayonu adlandırılmışdı. Füzuli rayonunun ərazisi 1,39 min kvadrat kilometr, əhalisi 133,8 min nəfərdir. Rayonda 2 şəhər, 11 qəsəbə, 82 kənd vardı. 1994-cü ildə aparılan uğurlu hərbi əməliyyatlar sayəsində rayonun 82 yaşayış məntəqəsindən 24-ü azad edilmiş, bugün 65.962 füzulili doğma yurt yuvalarında yaşayır. 55.038 nəfər məcburi köçkün Bakı şəhəri və Respublikamızın 50 şəhər və rayonunda məskunlaşıb. Füzulidə ermənilər zəbt etdiyi torpaqlarda ekoloji terrorla yanaşı rayonun 12-ci əsrə gedib çıxan qəbristanlığını, 17-ci əsrə aid Mirəli türbəsini, Cəlil türbəsini, 19-cu əsrdə tikilmiş məscidi İmamzadə türbəsini və qədim körpüləri darmadağın edərək vandallıq etmişdilər. 1-ci Qarabağ savaşında Füzuli rayonunda 1100-dən çox şəhid, 1550 nəfər əlil, 181 nəfər itkin düşmüşdü. Füzulidə erməni təcavüzü nəticəsində 36.361 nəfər uşaq zərər çəkmiş, onlardan 155 nəfəri yetim qalmışdı. 17 oktyabr 2020-ci ildə Füzuli şəhəri 2-ci Qarabağ müharibəsi ərzində rayonun 53 kəndi işğaldan azad olunmuşdu. Füzuli rayonu üzərində Azərbaycanın suverenliyi bərqərar olmuş, Azərbaycan Respublikasının ərazi bütövlüyü bərpa olunmuşdu. Qarabağ Azərbaycandır.